Şərqdə ilk demokratik respublika Azərbaycanda qurulub. Bu bizim qürur duymalı olduğumuz bir məsələdir. Amma bəzən səhv eləyirlər, deyirlər ki, güya Azərbaycan yəni müstəqil dövlət mənasında, yəni xalq cümhuriyyətini və yaxud 18-ci il demokratik respublikanı Azərbaycan dövlətçiliyinin təməli hesab eləyirlər. Əslində belə deyil. Azərbaycan təxminən burada 4000 il davam edən dövlətçilik ənənələri var. Adları dəyişilib, birinin yerinə başqası gəlib, amma millət öz yerindədir, xalq öz yerindədir və bu dövlətlərin indi bəzən onlara şərik çıxanlar da olur. Manna, media, ondan əvvəl daha qədim dövrlərdə başqa dövlətlərimiz də olub. Bunlara şərik çıxanlar da olur olsun. İndi belədir, sərhədləri bu gün müəyyənləşdirmək də çətindir. Amma hər halda bu tarixlər göstərir ki, bu bölgədə yaşayan xalq qurucu xalqdır, dövlətçilik bunun qanındadır. Dövlət qurmaq, dövlət yaratmaq, təşkilatlanmaq bunun qanındadır. Bu millətin ən böyük istedadıdır. Dövlət yaratmaq millətin ən böyük istedadıdır. Yaradıcılığı o deyil, o dövləti qurur. Son minildə də Səlcuqlardan başlayaraq Azərbaycan atabəyləri, Qaraqoyunlular, Ağqoyunlular, sonra gəldi Səfəvilər və Əfşarlar, Qacarlar. Qacarlar dönəmində biz Rusiya, Cənubi Qafqaza indi Qacarlarla savaşın nəticəsində Azərbaycan ikiyə bölündü. Amma bu ikiyə bölünməyin də bir səbəbi vardı. O da deməli 1736-cı ildə Nadir Şaha qarşı olan o üsyanlar, Nadir Şahın yıxılması və Azərbaycan 20 yerə parçalanmışdı. Bu gün 20 xanlıqdan danışırıq. Dövlətçilikdən danışanda unutmamalıyıq ki, o 20 xanlığın özünün də hər biri bir dövlət idi, müstəqil dövlətdir. Dövlət başçısı vardı, vəziri vardı, bəziləri pulu vardı, beynəlxalq əlaqələri vardı. Mən baxdım, Türkiyədə bir arxivdə gördüm ki, hətta bu kitab kimi də buraxılıb, Osmanlı dövləti ilə o xanlıqların demək olar ki, hər birinin az qala müəyyən münasibətləri vardı. Bu da unudulmamalıdır. Rusiyada gedən əvvəl fevral inqilabı, sonra ümumiyyətlə bütün o dalbadal gələn dəyişikliklər o vaxt Qafqaz seyminin yaranması ilə nəticələndi. Müxtəlif, deməli, Rusiyadan ayrılan bölgələrdən dövlətlər, müəyyən dövlətlər yaradıldı. O vaxt, yəni qurulan dövlət yarımçıqdı. Yalnız Gəncə quberniyası əsasında bir dövlət qurmaq olmazdı. Bakı hökmən erməni daşnaq deməli, quldurlardan təmizlənməli idi. Bu niyyətlə də Nur Paşa komandanlığında o ordu dəvət edildi. Buna qədər, bu dövlət qurulana qədər çox böyük faciələr yaşanmışdı. İrəvanda, Naxçıvanda, Qarabağda, Arazboyu, Gəncədə, sonra Lənkəranda, Qubada, Bakıda, Şamaxıda dəhşətli faciələr. Bakıda 3 gün ərzində 15 minə yaxın insan öldürülmüşdü. Şamaxıda 8 min insan öldürülmüşdü. Daha şəhərdə demək olar ki, insan qalmamışdı. Hamısı paramparça olub, pərakəndə olub düşmüşdülər, başqa bölgələrə dağılmışdılar. Belə bir vəziyyətdə o psixoloji sarsıntı altında biz bu qədər şəhid və qan itirmiş, bu qədər insanını qurban vermiş bir ölkədə dövlət qurmaq çox çətin məsələ idi. Amma o dövləti quranlar çox sayca çox az olan, amma böyük intellektə sahibləri olan, böyük qeyrətlə öz vətənlərinin azad etmə qeyrətlə yaşayan insanlar bu iradələrini qoydular ortaya və o dövləti yaratdılar. Dövlət sentyabrın 15-də Nuru Paşa komandanlığında bu Bakı şəhəri azad olunandan sonra dövlət Bakıya daşındı. Bakıya daşındı. O vaxt Türk ordusu Azərbaycandan çıxandan sonra deməli müqavilə əsasında ingilislər gəlməli idilər. İngiliscəndə Thompson ingilis ordusunun komandiri deyirdi ki, bu Azərbaycan nə deməli dövlətdir? Oyuncaq dövlətdir, biz onu tezliklə deməli ləğv edəcəyik. Amma gəlib Azərbaycan dövlətinin gördüyü işlərlə bu dövlətin deməli parlament sisteminə baxdı. Hətta Azərbaycanda Bakıda qan tökmüş daşnaqlar belə o parlamentdə vardı. Milli azlıqların nümayəndələri vardı. Bütün partiyalar orada təmsil olunurdu. Normal demokratik bir parlament idi və ölkədə parlament üsulu ilə idarə olunurdu. Bunu görəndən sonra Fətəli Xan Xuski ilə bir neçə görüşdən sonra
artıq etiraf elədi ki, bu ciddi bir dövlətdir və bu dövlət tanınmalıdır. O dövlət tanıtdırmaq üçün Əlbərdən bəy Topçubaşovun başçılığı ilə Avropaya gedən, Parisə gedən, deməli bizim o cəfakeşlərimiz orada neçə müddət çalışdılar. Azərbaycan üçün çox şükürüldü, amma sonra da Qızıl Ordu Azərbaycanı işğal edəndən sonra onlar qayıda bilmədilər. Amma uzun illər yaşadılar. Əlbərdən bəy Topçubaşovun ciltlərlə yazısı var. Bəziləri son dərəcə ağır vəziyyətə düşdü. Demək olar ki, dilənçi vəziyyətinə düşdülər, amma dilənmədilər. Çünki bir dövlətin məmur olduqlarını, heç vaxt dövləti quran olduqlarını heç vaxt unutmurdular. Bəzən də belə o 18-20-ci illərin üstündən də xətt çəkmək istəyənlər olur. Rəsulzadəni də deməli, onun böyüklüyünü etiraf edəmirlər. Ən azı onun yazıları tam çap olunmasa da əldə olan yazılarını oxusunlar, onun nəzəri fikirlərini, onun dünyada gedən proseslərə münasibəti. Lap bir ədəbiyyat alimi kimi onun Nizami Gəncəvi haqqında yazdığı bir yazı monoqrafiyanın bugün əvəzi yoxdur. Onun türk olduğunu, Nizaminin türk olduğunu necə gözəl sübut edir həmin illərdə. Və deməli, bütün bunları üstünə xətt çəkmək, o iki ildə nə qədər bizim tarixçilər yazıblar, nə qədər qanunlar qəbul oldu, nə qədər deməli beynəlxalq aləmlə nə qədər ünsiyyətlər quruldu və s. Bunları unutmaq, ordu quruculuğu, başqa məsələlər, öz parasını, pulunu buraxdı, sərhədlərini müəyyənləşdirdi. İndi bəzən deyirlər, İrəvan verildi o vaxt, onu günah sayırlar. İrəvanın verilməsində şərtləri vardı. İrəvan verildi ki, Ermənistan bir daha deməli Naxçıvan və Qarabağ iddiasında olmasın. Çünki bilirsiniz ki, Naxçıvan o quberniya bölgüsündə İrəvanla bir quberniya deyildi və ermənilər ona iddia edirlər. Qarabağda da eləcə, amma bunun deməli bu şərtlərlə İrəvan verildi o vaxt, o vaxtda. Elə bir dövr idi ki, yəni xoş münasibətlər vardı və hansı şəhərin ardı olması sanki o qədər də böyük əhəmiyyət daşımırdı. Həmin dövlət bizim milli atributlarımızı qəbul elədi, bayrağımızı, gerbimizi, himnimizi. Min ildən bəri gələn Azərbaycan idealı, deyək ki, insani keyfiyyətlər, çağdaş düşüncə, İslami təfəkkür, bütün bunlar hamısı o bayraqda əksini tapdı. Və bunun əsasında biz deməli, o bayraq 1988-ci ildə ilk dəfə ortaya çıxdı meydanlarda. O bayraq olmasaydı necə, o harada, nə, hansı bayrağın altında yığışacaqdı. Sonra Naxçıvanda rəsmi dövlət bayrağı kimi qəbul olundu Heydər Əliyevin təklifi ilə. O meydan hərəkatı SSR-in dağılmasına səbəb olan əsas amillərdən biri idi. Sonra 91-ci ildə biz məhz o 18-20-ci ildəki dövləti bərpa elədik. Əgər o dövlət olmasa, biz onda hansı nəyi bərpa eləmiş olacaqdıq, nədən danışa bilərdik? Bugün bərpa olmuş dövlətdə müəyyən vəzifə tutan və yaxud onun məclisində yer tutan adamlar bəzən o dövrün üstündən xətt çəkmək istəyirlər. Onda sən kimsən? Əgər o dövlət yox idisə, o bərpa olunmayıbsa, sən bərpa olunan dövlətin bir yarpağı, sən bir hüceyrəsən, o dövlət bərpa olunmayıbsa, onda sən kimsən? Özünü oturduğun budağı kəsirsən deməli. Ona görə tarixə bu cür yanaşma olmaz. Tarixə ancaq bugünün gözü ilə yanaşmaq olmaz. Mən vaxtıkən yazmışdım, sağ olsun ulularım şərqi qərbə getirib, qərbi şərqə çatıblar. Tarix yazmasalar da tarixi yaradıblar. Bizim dövlət tarix yaradıb və bu dövlətlər hamısı həmişə birinin təməlində obrisi yaranıb. Millət bəzən adları dəyişilib, amma bu xalq təxminən bu min illər ərzində burada qaynayıb, qarışıb, burada yaşamış xalqdır ki, o dövlətləri yaradıb. O dövlətlərin birini kəsib atsan, onun yerində boşluq yaranar. Ona görə də biz bugün gəldik, hər şey bugündən başlayıb, təfəkkürü ilə heç nəyə yanaşmaq olmaz. Mən vaxtıkən Bəxtiyar Vahabzadəyə bir şey yazmışdım, şairlərə borcumuz. Orada yazmışdım ki, insafı yoxdur bu millətin. Yaddan çıxarsa əgər bugün meydanları silkələyən millət, azadlıq sözlərini nə vaxtsa şairlərin ehtiyatlı pıçıltısından öyrəndiyini, bizim pıçıltılarımızla bir çox şeylər deməli qurulub. Şairlərin, düşüncə sahiblərinin, bu millətin aydınlarının, ziyalılarının bugün durub deməli yumurtadan çıxan kimi o böyük insanlara dil uzatmaq, böyük insanlara, dövlətə, dövləti quranlara dil uzatmaq hər adama yəni heç kimə şöhrət gətirməz. Mən vaxtı ikən yəni bu fikrimi davam elətdirərək deyim ki,
1978-ci ildə bir bütövlük poeması yazmışdım ki, bütövlük, bütövlüyün xoşbəxtliyi haqqında. Orada belə misralar vardı. Müstəqillik ilk namım, ilk həsrətim. Müstəqillik xalqın məsləç bayrağıdır. Müstəqillik hər ölkənin, məmləkətin zülm, əsarət orbitindən çıxmağıdır. Tam olmaqdır nüvə kimi, atom kimi, bölünməz bir vahid olan adam kimi. Yatağında rahat axan çay olmaqdır. Səmalardan aydın baxan ay olmaqdır. Ulduz kimi parlamaqdır göylərin bir qübbəsində. Bahar kimi can verməkdir dünyaya öz nəfəsindən. Müstəqillik yarışlarda sınanmaqdır. Öz südündən, çörəyindən, çörəyinlə dolanmaqdır. Pardaqlanıb açılmaqdır tumurcuq tək. Müstəqillik öz odunu yerinə yaya bilmək. Müstəqillik bir bədənə ürək olmaq, həm də bütün yer üzünə gərək olmaq, işığını ulduzların işığına qata bilmək, ən qısa bir dalğa kimi ən uzağa çata bilmək. Ən kiçicik ulduzlar var, adı bəlli, nəhəng-nəhəng peçlər vardır, işi qumur, öz işığı, öz atəşi olmayanın nəhəngsə də adı bir gün unudulur. Bizim işığımızı, min illəri aşıb gələn işığımızı 18-ci ildə gür yandıran, dövləti quran insanlar, insanların gəlib bu günlərə çatan, uzun illər qadağan olunan, adları qadağan olunan belə insanların gizli şəkildə, xalqın rəyində, ruhunda gəlib bu günlərə çatan işığı bu gün müstəqil Azərbaycan dövlətinə, dövlətini nura qərq edib, bu gün 33 ildən bəri yaşayan, o vaxt 2 il, az qalır, o 23 ay yaşamışdı bu gün. 33 ildir yaşayır və mərhum Heydər Əliyev demişkən, bu müstəqillik əbədi olacaq inşallah. Və bu işıqla, bu gücünə o deməli insanların ruhunun davamı olaraq, böyük olaraq qurduqları, yaratdıqları böyük nəzəri təməllərə dayanaraq Azərbaycan öz ideologiyasını, yolunu bəyənləşdirib və o elə bu gücün nəticəsində də biz Qarabağı ermənilərdən təmizlədik. Bugün Azərbaycan artıq dünyada bir söz sahibi olan dövlət kimi tanınır, müstəqil dövlət kimi. Müstəqil, bu gün müstəqillik gündür, müstəqilliyimiz mübarək olsun.